Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 24b. Bugünkü dərsimizdə biz cəalə və fətəhə feillərini mədi, yəni bitmiş zaman formasında öyrənəcəyik. Və bugünkü dərsin sonunda biz sizinlə Quranda təxminən 28200 dəfə təkrarlanmış 100 sözü bilmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şeyi birlikdə et bacarıqlarını özündə birləşdirən tipiya üsulundan da istifadə etməyi unutmayın. Biz keçən dərsimizdə sizinlə o etdi mənasını verən fəalə feilini keçdik və tipiyadan istifadə edərək fəalə, fəalu, fəaltə, fəaltu, fəaltum, fəalnə sözlərini öyrəndik. İndi isə gəlin ikinci feilimizi, fətəhə feilini tipiyadan istifadə edərək tərcümələrlə öyrənək. Fətəhə o açdı. Fətəhu onlar açdılar. Fətəhtə sən açdın. Fətəhtu mən açdım. Fətəhtum siz açdınız. Fətəhnə biz açdıq. Bir daha təkrar edək. Fətəhə o açdı. Fətəhu onlar açdılar. Fətəhtə sən açdın. Fətəhtu mən açdım. Fətəhtum siz açdınız. Fətəhnə biz açdıq. İndi isə tipiyadan istifadə edərək, sadəcə ərəb dilində deməklə və mənasını başa düşməklə təkrarlayın. Fətəhə, fətəhu. Fətəhə, fətəhu. Fətəhtə, fətəhtu. Fətəhtə, fətəhtu. Fətəhtum, fətəhnə. Fətəhtum, fətəhnə. İndi isə danışıq ərəbcəsində öyrəndiklərimizi praktik edək. Veriləcək suallara bəli deyərək cavab verin. Həl fətəhə? Nəam, fətəhə. Həl fətəhu? Nəam, fətəhu. Həl fətəhtə? Nəam, fətəhtu. Həl fətəhtum? Nəam, fətəhnə. Çox gözəl. İndi isə cəalə feilini götürək. Cəalə o etdi, hazırladı deməkdir. Tipiyadan istifadə edərək tərcümə edək. Cəalə o hazırladı. Cəalu onlar hazırladılar. Cəaltə sən hazırladın. Cəaltu mən hazırladım. Cəaltum siz hazırladınız. Cəalnə biz hazırladıq. İndi isə gəlin sadəcə ərəbcə təkrarlayaq. Cəalə, cəalu. Cəalə, cəalu. Cəaltə, cəaltu. Cəaltə, cəaltu. Cəaltum, cəalnə. Cəaltum, cəalnə. Çox gözəl. İndi isə bu formaları danışıqda işlədək. Siz isə suallara bəli ilə cavab verin. Həl cəalə, nəam cəalə. Həl cəalu, nəam cəalu. Həl cəaltə, nəam cəaltu. Həl cəaltum, nəam cəalnə. Diqqət etdinizsə, ilk iki formanın cavabında dəyişiklik olmadı. Cəalə, cəalə, cəalu, cəalu olaraq qaldı. Lakin cəaltə, cəaltu ilə əvəzləndi. Çünki sualımız sən etdin mi idi? Cavab isə, bəli mən etdim formasında idi. Yəni sən sözü mən ilə əvəzləndi. Yəni tə, tu ilə, tum, nə ilə əvəzlənəcək. Bu dərslik də bu qədər. Əvvəlki dərslərimizə baxmaq üçün YouTube-da Bəyinə kanalına daxil olun. Növbəti dərslər barədə xəbərdar olmaq üçün kanala abunə olmağı da unutmayın. Bir sonrakı dərsdə görüşənə dək. Vəssəlamu aleykum.